Tovuz günəşi imişdı. Elə vampirdilər də başlanıqda. <laughs> <laughs> amma sabahloyun yenə də hər şeyi fuç elədi. Yəni məsəl Neftçini başa düşməyə çox çəkdi. Çempionatın məhkisi Azərbaycan seçlərdi. Çempionluq komandası ilə Azərbaycan arasında anlaşma imzalandı. Bu dəyəg olmaz ə amma 2-3 turdan sonra bitsə bəlkə də Azərbaycan çempionluqlar, yəni bil, son 2 mövsümü götürsək Neftçi nə 2.90 dəqiqə, 1.90 dəqiqə bu yəni, səviyyədə keçirməyib Qarabağə yəni, qarşı. Yəni, bəli, bəli. Nə vaxt dəyənəcək, harda dəyənəcək? Artıq Qarabağı da məğlub edilərsə, bu komandanın sərhədi yoxdur Azərbaycan çempionatında. Salam əziz dostlar, Klassik liqamız verişi yenidən efirdədir. Hamınızı xoş gördük. Salam Süleyman, nə tərsən? Nə var, nə yox? Şükür, yəni, yaxşı. Belə babat bir həftə keçdi. Yəni bizim çempionatda maraqlı bir nəticələr var və verişi keçməzdən öncə ə, demək istədim ki, bizim verişinin baş sponsoru isə 30 ilin dadını və keyfiyyətini qoruyub saxlayan və bizə nostalji hisslər yaşadan final çayıdır. Final çayı bir klassikadır. Hə, Süleyman, nədən başlayaq? Hansı oyunla başlayaq? Gəl başlayaq Qərb derbisindən. Çünki yenidən bu tur, keçən turu da götsə, iki dəyən dalbadal tur, ən baxılan tur oldu. Bu tur rekordu vurdu. Və hardasa müstəsna rol da orada Tovuz cəmiatında payına çür. 5000 e, tanışacı gəldi. Qərb derbisi, amma Kəpəş üçün də bu meydan indi doğma olacaq bu mövsümün sonrakı minimumdan. E, 4-0, axır 2 ilik qələbə. Torontoz axır ki, yəni tilsimin qırıldı. Öz meydanında qələbə qazandı. E, Yeni 4-0, hə. Axşam Axşam üstü onlar üçün düşdü də yəni Qarabağ 2-2, 4-0. Məncə Turana saxlamaq çətin olacaq. Bundan sonra Turana mane olan to Tovuz Günəşi imiş. Yəni vampirdilər də başlanğıca qədər. <laughs> <laughs> Günəşdə oynaya bilmirlər, hə. 4-0, yəni Kəpəz zəif təsir bağışdadır. Kəpəzi adətən biz baxırıq ki, oyun bağa bilir, yəni Zirə ilə, Qarabağla, Neftçi ilə necə edib səhərlə də. Amma Turana qarşı bir şey edə bilmədilər. E Bizə tam mənca hesab oyuna görə değildi tam olaraq. Yəni ilk hissədə demək olar ki, bərabər səviyyədə idi. 45 dəqiqə 0-0 indi axırda məlumatlar. Hə, hər iki tərəfin də hücumları vardı, imkanları vardı. İkinci isə eee faziləyə qədər hesab açdı Tovuz. İkinci hissənin əvvəlində isə Kəpəz hesabı bərabərləşdirdi. O da ofsayt oldu. Hı -hı demə onlar ki 40, onun əks əvəzində elə 1 dəqiqə sonra 2-0 olduysa 2-0 oldu və orada da əslində bir mənalı deyil. Doğru, gün zərbəsi ilə gol vurdular. Yeni standartdan gol olurdu Turan. Gün zərbəsini təkrarə baxanda biz məummalı idi da orada. Məyni keçmə üçün zərbə sənin olmamalı idi və kəfəs tərəfi də elə buna işarə edirdi. Buna baxmayaraq bu keçən turdan qalan, qalan arasında borcu var idi bəlkə Qaraqabağla oyunda. O indi ödədilər belə. Yəni Rodrik Millerə vurdu. Bəli. Ondan sonra ikinci goldan sonra qopdu artıq Kəbəz oyunundan, yoxsa belə Qapıçı sonsuz problem müdafiədə 2 idi. Müdafiədə olan problemlərdi. Hücum xəttində heç də pis deyilir, hücum mənasında komanda pis deyilir. Razıyam, amma yə, öz səviyyəsən qapçı, təzə qapçı idi, Portuqaliyadan gəlir. Məncə birinci golda onun səhvi var idi. Çünki ə, yaxın güncə var. Yaxın güncüdürsə siz yəni. İlk oyundur, sən bayağı. belə gol buraxırsan, biraz elə bil ki, özvə də təsir edir məncə. Çünki cəmi 2 mövsümdür qapçılarla bağlı problem yaşayır. Üçüncü qapçı dedim onlar ki, deyək. Artıq bu mövsümdə 3-cü, 3-cü bəli. Vasilçiklə başladılar. Şəmaran Kəmrə İbrahimovla davam etdilər. İliqorlar çıxış edillər. Bundan sonra necə olacaq? Yəqin ki, yeni gəlibdi, o oynayacaq. Hı -hı. Ötən mövsümdə Mustapiç var idi, Camran İbrahim var idi elə, Orxan Sadıxlı var idi. Orxan Sadıxlı möhkəmləndi mövsüm ikinci yarısında demək o ki, oynadı, amma nə də o da qeyri-stabil idi, sonra da getdi, kəpəzdən getdi. Hı -hı. Əsas problem müdafiə ilə bağlıdır. Daha çox qapçıdan yox, müntə müdafiə bərbatdır. Hər rəqiblə oyunda Hı -hı. ən qədər imkan verirlər Hı -hı. öz qapılara qarşı yaratmağa. Hücum mənasında əslində Ə qurqver yaxşı formadadır, ötəməsin ki formadadır. Junior Martins bu dəfə yaxşı təsir barışladı. Shay bu həmin formada olması da yenə də şahi budur. <coughs> Papunaashvili pis təsir göstərmir. Yəni baxırsan ki, potensial var hücumda. Komanda müdafiədə biraz daha etibarlı olsa, hücuma daha təxirsiz test çıxa bilsə, yəni nəsa qurmaq olar. Müdafiədə ciddi problemlər də... var. Yə bunu qarşısına necə almaq olar? Bu buradan necə çıxış yol tapmaq olar? Yə bunu demək istəyirəm. E, keçək e, turnirin hələ ki lideri əladə qalır çünki rəqibləri də xal itirir. Yəni zirədir. Zirə məğlubiyyətə çox yaxın idi. Səbail çox gözəl bir oyun nümayiş etdirdi. Bir möhtəşəm gol var idi, yəni uzaqdan Nuno Rodriguesdən, Pedro'nun. Və Pedro'nun üzə istirəm Nuno onlar çox oldu bəzə. Arazdadır, arazdadır bəli. Və ikinci golda hərçox məndə Tiago Silva'nın məndə səhvi var idi çünki belə Nət nə tərdə gol vurur həm onun həm çantak yas. Amma çantak belə bağladı qapıcıya, qapıcı artıq yıxılırdı Tez o zaman. Tez yıxıldı. Tez yıxıldı, çantak sorğuda irad bildirmişdi. Hə. Pedronun orada indi o ustağını göstərdi, yəni büdrədi, az qalı yıxılırdı, yenə yenə vura bilirdi. Amma orada hə? belə o vəziyyətdə belə zərbəni vura bildi. Hı. Yəni Pedronun o çox yüksə zəvr futbolçudur bizim çempionumuz miqyasında əlbəttə ki ə onun ustallığı bu oyunda səbaylı bir xal qazandırdı. Qələbə qazana bilərdi. Məyli digə ki, burada hər lidic rol oynayan Şan Dinivin əvəz etmələri oldu. Pedro nunur və Aleksandr Amanego meydanda hərəkət etdilər. Ağabalar Ramazanov və Bahadır Əziyev meydandan çıxdı. Yəni bu eyni səviyyəli dəyişiklik olmamalı. Ağabalar hər dəsa hə yaxınddır, bəli. Əlbəttə, Bahadır Əziyev həqiqət səbaylıda işinlətdə qalmayıb və daha çox metasatə futbolçudur. Sadəcə hesab 2-1 idi. Zirə, Zirə yer gəlmiş kimi yəni, ikinci hissədə hücumda çox istəyli idi, irəli çox yaxşı gedirdi, hücum planında zirəçi çünki bizdə də problemlər var. Ondan əlavə ki, turlarda da gol vurdu. Hə, özünü göstərə bilir. Rüstəm Əhli oynadı, gol, gol və asiz, ən yaxşı anlardan biri keçdi. Çox, yəni neçə tur dalbadal, yəni istəklidir. Axıra kimə oynayır, özünü yəni ə, çox yəni bələdiyyədə göstərmək istəyir və yığıma komandanın məşqlərində də özünü göstərmək Hı -hı. istəyir. Bu sübut etməsi ən azından görsənir bu istək. Ə, amma Zira o turun ilk oyunu idi. Zira bilmirdi Qarabağ necə oynayacaq, rəqiblər necə oynayacaq, ona görə qalıb gəlmək istəyirdi. Amma ən azı uduzmadı, çünki oyunu çevirə bildilər. Belə də amma çətin olacaq Ziraya belə. Yəni Kəpəz ilə necəcə oynadılar, Səbayil necəcə oynadılar, məğlubiyyətdən qaçdılar. Yəni Hı. sonda son golu onlar vurub keçəcək. Etdilər. Necə turdu? Bundan bu, sonra qalıb da... ola bilər. Keçən turda yəqin udublar. Yə keçən dərdə, keçəcəyisə. Əsassa düz düzdür. Bundan sonra çətin də olacaq, olacaq də. onlara. Yə, yəni təqdimatda orada çətin. Yəni Qarabağ olacaq, nə ar olacaq? Sabah ard-arda gələn əsəbi bir şeydir. Biz növbəti dəfə isə sabahla oynayırlar. Sabah, sabah. Sabah zirə, sabah zirə səhv etmirsiniz. Bəlkə nəsə belə də çətin təqdimat. Sonra fasilə olacaq, yığma fasiləsi. Neçidən sonra deyəcəm amma bəli təqdimata baxsaq. Razıyam, bəli düzdür, bir az çətin olacaq. Amma yenə də hələ Nigerdirlər. Nigerdirlər. Halbuki mən gözlədim ki, səbahlə oynadı xalətirsə, da ikinci dəfə Qarabağ şans verməz, bağışlamaz. Qarabağdan haqqında elə danışdıq biz. Qolsuz bərabərliklə bitən bir oyun var idi bu tur. Yəni o Sumqayıt-Qəbələ oyunu idi. E, yəni hər şey ola bilərdi bu oyunda. Həm Qəbələ tuta yəni, bilərdi, həm Sumqayıt da bilərdi. Sani amma Şahinov demişkəndə yəni 3 nəticələrin hər biri ola bilərdi bu maçda. Yəni yaxın idilər, amma alınmadı. Yəni hər iki komanda. E, Sonda tüm... sanki Sumqayıt yəni, sanki daha yaxın, daha istəyilik, daha istəyilik sanki Qəbələ ilə barışmışdı deyəcək, Qəniyə bir digər, Sumqayıt qanay etmirdi. Sonuna qədər hücum etməyə çalışırdılar. Sumqayıt yaxşı formadadır hiss olunur. Samir Abbas boşuna sabahı məğlub olduqları oyun zaman demədi ki, biz boşuna demədi ki, biz mövsümünə yaxşı oynayacaqmışı. <laughs> Həqiqətən ondan sonrakı maçlarda sübut etdi sabahla da bir oyunda və indi Qəbələ ilə oyunda. Qəbələdən açığı mən ikinci dövrdə irəliləyiş gözlədirdim. Həqiqətən ikinci dövrdə iki məğlubiyyət alıblar. <laughs> qəbələdə də bundan sonra ard-arda o ölçətən rəqiblərlə oyunları var. <laughs> <laughs> Neftçidir və sair ondan sonra Yəni qəbələ, Torontovuz da var onlar arasında. Yəni çətin olacaq qəbələ. Mən düşünürəm ki, yüksəliş baş deyəcək ikinci dövrdə amma başı görsən. Qarabağla oyundan sonra, çünki ilk dövrün son turlarında Qarabağla oyundan sonra irəlləyiş vardı. Aməli başdır irəlləyiş. Səvai ilə əyli oynadılar. Onun 20-yə yaxın zərbə endirdilər. Sadəcə məğlub oldu bir bir epizodda gol vurmaq məğlub bu qədər gətirmədi. İndi isə Araz Nachvan'a 4-1 hesablı məğlub oldular. Orada Qırmızılar falan. Bu Qırmızılar da özləri aldılar də onlar ikinci heyətdə Kanada tərəfindən fəzil göstərmirmi ki, o da oyunu o da uğursuzluqdur də. Yəni oyunda Qırmızı Vərəqalı futbolçu. Və ondan sonra Sumqayıtla belə ciddi işte, yaxşı olmayan bir oyun göstərdilər. Ə, amma Sumqayıtda məsələn İsa Süleymanın da ə, zədəsi var. Ə. İsa Süleyman da çox belə bütün oyunlarda oynayıyırdı. Gələn Yana, kimi əsas müdafiəçilərdən bir-birinə çevirir. Lider, yani, liderdir, bəli, onsuz bir az çətin olur. Yəni çətin yani, olur və az qal yeni axırın kimi də bir ay yarım, 2 aya ay, yaxın müddət buraxacaq. Yəni demək bu ilin, ilin axırına Yığmaya da getməyəcək. Yığmaya da çox lazımdır hə. indi bu dəqiqə Pakistan ilk, i̇lk dəfə dəfədir də ki, mərhələ keçirir. İlk dəfədir bu da səbəb gələndə xeyir belədir Azərbaycanlı qardaşlar da. Hə <laughs> <laughs> keçək futbolçu çox olmalıdı amma adətən ümumiyyətlə adam çox olur. Yəni <laughs> onda hər il Çinlə Hindistan finalda oynayarda da belə yanarsaydı. Yəni yana, eşitmisəm yəni bir daha maraqlı xəbər var. Yəni Azərbaycanda 15 dil bilən robot satışa çıxarıldı. Yəni səncə bu robota futbol sahəsində nətərsə çox çox yaxşı istifadə eləmək olar Məsələ? bizim komandalarda tərcüməçi kimi. Yana, yəni tərcüməçi bu dəqiqə yəni evinə qazaqlıb. O orası elədi, amma Hı. bu dəqiqə elə komandalarımız var, bir, bir çox komandalarımız müxtəlif ölkələrdə olan leqiyalar. Amma onun qiyməti var. 20 mindir. Bir futbolçu, bir leğener, bir bir aylıq marş olardı, yəni. Dirsən, çox yaxşı bir, bir təqıntı olacaq da, hə? <laughs> çox xəyalları var. Məncə bizim üçün də məşqlərə özyət qurmaq mənasında. Mən robotlaşma olacaq biraz da. Məncə məscə əvəzi də onu işlətməyə olar, əgər yaxşı bir robot olsa. Futbolçu əvəzi göndərsən, pro lisensiyalı. Məncə belə oyunlar var biz qurtsalasaq, orada Yaponların YouTube-nu, orada bir şey olacaq. Robotdan futbol da olacaq, robot məşqləri olacaq. Bəlkə də, bəlkə də artıq var. 30 ildir dadını və keyfiyyətini qoruyub saxlamaqla nostalji hisslər yaşadan final çay. Keçəy e, mərkəzi oyuna Neftçi Sabah oyununu. E, oyun öncəsi Neftçi adət etdiyi kimi öz sosial şəbəkələrində bir video paylaşdı necə ki Qaraqök oyunundan öncə. E, amma oyundan sonra Sabah onlara bir cavab verdi. Ə e, oyun e, birinci hissədə Neftçi tam üstün idi səhvda. İkinci hissə başlanıb kimi səhvda üstün idi. Dəyişdi e, fasilədə oyun. Ya. Gol yaxınlaşırdı çünki Neftçi yəni bilmirəm fasilədə nə deyib, nə demib, motiv yoxdur Murad, Murad müsibədə yerə gəmişdi, yox idi heç skamiyada. Çünki iki oyunluq ona ban verilib, diskvalifikasiya verilib. E, amma e, əvəz etmələri elədir. İşdədi o əvəz etmələr. Telonu tanıyıb çıxanda mələbilim heç şeysə olmayacaq, amma Telluryanı yəni, belə deyək də o həmen ötürməni verən insan idi. Doğrudur, ya. yəni sabahın son dəqiqələri və ikinci hissə olan planı özü işini gördü, Hı -hı. belə deyə bilərik, amma hardası təsadüfdür ola bilər. Ümumiyyətlə oyun açığı komandaların adına yaraşmayan bir match idi. Onun keyfiyyəti razım. bu komandaların adına oyun deyil, məncə çox aşağı idi. Meydançanın keyfiyyətidir, təəssüf ki, çox aşağıdır. Neftçariyində də bu otay ototr nature ancaq çəkə bilmirlər, bilməmlər. Fasilə lazımdır ki, 2-3 ay hardasa. Ki... Milli fasilədən sonra yə, və, və ya bilmirəm, milli fasilə var idi, orada da bir turu neftçi səfərə saldı ki, neftçari ilə adına görə, amma bu müddətəzə heç bir şey dəyişmədi, nəyə görə? Daha, da Daha da pisləşir. Daha da pis-pis vəziyyətdə. Neftçinin özünə maneət törədir, engel yə törədir. Yəni bu bolda normal kombinasiyalı futbol oynamaq mümkün deyil. Braziya neftin vəziyyəti biraz nefcin, ona, mən qeyri -istabili. mən açıq düşünürəm səbail oyunundan sonra bu artıq biraz bu təməldən sonra əmru yüksəli, həm oyun keyfiyyəti getdikcə artacaq Hı -hı. çünki səbail oyununda biz gördük yo istəy var, oyun var, oyun dəstəxəti var, nəsa var idi artıq Sabahloyun yenə də hər şey pıç elədi. Yəni Neftçini başa düşməyə çox çətindir. Sabah dağa istəkli idi belə deyək bu oyunda. İkinci liga da istəyilir, amma ne, sabahda də elə ki oyun keyfiyyəti. Ötən mövsümkə hələ hələ də yaxın gəlməyib. Gəlbi yani, qazandılar amma yaxın, yaxın gəlməyib. Elə bil ki keçən mövsüm, bundan öncəki mövsümün sabahını xatırladı. Hə, hər halda sağ olun getur bir vəziyyəti də hələ. Amma çox vacib qələbədir əlbəttə, sabah üçün çox vacib gələ bilər. Bəli, yəni. çox vacibdir. Növbəti turda Ziray ilə üzü ağ çıxsa, Ziray ilə oyundan sonra məncə Santosun qayıtı məğlub edə bilsəydilər, indi artıq neçədən üstündür. Krisdən çıxmış olardılar. Neçədən üstündür, normal da mövqeydə olacaqdılar. Yəni 4-5 olacaq, orta bərdə olacaqdılar. Bəli. E, Okei, okay. keçə e, sonuncu oyuna e, bazar ertəsi günü keçirilən bir oyun var idi. Avropa madasından sonra evə qayıdan Qaraqay idi və bu çempionatın belə deyə də news makeri deyəyə bilərəm. Ən belə gözlənilməz liderlərdən ən böyük sensasiyası. Sensasiya belə. Yəni bəli, mövsümün kəşfi Araz Naxtivan. Yəni bu dəqiqə bitsəydi çempionat məncə <laughs> çempionatın məhkisi Azərbaycan Qəhrəmanov seçilirdi. Çempionluq komandası Çorluman Azadlıqçıman seçilirdi. Bu dəyəg olmasa, 2-3 turdan sonra bitsə bəlkə də Azadlıqçıman çempion olardı. Yəni birinci pilləyə də bu, bu gedişlə birinci pillədə qaldaqlar, yəni. Bəli, bəli. Yəni belə psixomasına rəqib tanımır. Həqiqətən, həqiqətən elədir. Qarabağı birinci mövsümdə məğlub edən komanda və onunla 11 turdan sonra bərabər xala əmadici olan komanda bu davamda dəyə bilər. İkinci dövrdə də 95-ci dəqiqəyə gol vuraxdılar. Əsas oldu bax. Bir vaxtı 190 dəqiqədə Qarabağ indi iki mövsüm əvvəl Səbaha da üstəli güclüdü. 190 dəqiqə hər şey ola bilər. 3 məğlubət olmuşdu keçən sezon. Bu indi 11 tura 3 məğlubəti hə, var artıq. Yox, keçən mövsüm ümumiyyətlə 2 məğlubiyyət var. Sizin də sonu-sonu var idi. İndi də, də, də üçüncü məğlubət 11 tura bəli. Araz isə 2 oyundadır. 290 dəqiqəyə Qarabağə çox yaxşı müqamət göstərə bildi. Hər şey 90-a qədər. Bu artıq bir tendensiyadır. Bu artıq, bu təsadüfi deyil. Demək ki, bu komanda Qarabağ qarşısında oynamağı bacarır. Bu komandan gücünü göstəririsidir. Yəni son götürsək, 2 mövsümü götürsək, Neftçi nə 2-90 dəqiqə, heç 1-90 dəqiqə bu səviyyədə keçilməyib Qarabağə qarşı. Bəli. Yəni hansı 1-45 dəqiqəni qeyd edə bilərik hansı oyunda, Məsələ, amma 90 dəqiqə olmayıb. Qarabağın yanaşması da biraz fərqlidir. Məncə Araz-Naxçıvanı kasası... Neftçi ilə eyni göz Ayda amma baxmır, digər komandalar da Qaraqov belə baxır da, digər araz açma səviyyəsi. Adına Hı. görə araz açma səviyyəsində olanlar, onlar, onlar bunu edə bilmirlər. Razıyam. Amma bir də moment var ki, məsələn Qaraqov Almaniyadan qaydı 5-1 uduzu. Aytdı məsələdə gözlənən idi. Yəni mən şəxsən gördüyüm ki, Bayer bir 3 dənə vurardı çox güman amma Bayer Ağqəldə 5 avqustda avqustda demişdi 5 avqust sensə başlanmadan sonra demişdi. Çünki mən indi indi də elə fikirləşirəm ki, Bayer Leverkusen öz daxili çempionatda da çempion olacaq və Avro Liqadan da favoritlərdən biridir. Çempion məsələsi biraz gələcək amma ben, çox yaxşı komandadır. Mən elə, elə fikirləşirəm fikir ki, ən azından axıra kimi davam edəcək bu mübarizə. Yəqin ki. Və bu Avro Liqadadır. Avroliqa da da e, favoritlərdən biri idi. Yəni bu dəqiqə oyununa görə yəqin ki, bir, bir nömrədir. Çünki belə baxsak, adına görə orada əsas favoritlərdən biri idi onsuz da bayır. Hı -hı. Oyununa görə isə bu dəqiqə yəqin ki bir nömrədir. Məsələn, Qaraqabğdan sonra 5-1 uddular. 3 gün sonra Freiburgdan oynadı. Hansı ki, Freiburg da Avropa e, liqasının oyunundan sonra gəlirdi. E, və Freiburgda e, özümüz bilirik ki, Freiburg da belə kifayət qədər ciddi rəqibdir də. Yenə də, yəni yarım güvə ilə belə deyək 60% yenə də virus çox göstərdi. Sərbətlər 2-1 uddular yəni. Bəli, virus yenə də çox yani. göstər göstərdi. Yani. göstərdi bu dəqiqə də... yəni Bayer 01 bir komandadır ki, bu dəqiqə də Çempionlar Liqasına getsin. Orda nə bilim 4-5 komanda var ki, onlara belə 5 gol vurur. Amma Almaniya bunda öz meydanında onlar bu mövsüm keçirdə, o oyunların heç birində 3 goldan az vurmayıblar. Yəni bunda istiqamətdən danışırıq. Yox, indi Freiburg deyədi 2-1 sona. Yəni Qarabağdan sonra görürlər indi belə statistik. Yəni Qarabağ o deməkdir, Qarabağ 5-1 uduzub, o deməkdir ki, Qarabağ zəifdir. Çox güclüdür də Qarabağ onlar. Yəni zəif deyil, yəni o deməkdir ki, zəifdir Qarabağ. Sadəcə Bayer çox güclüdür. Bayer bu dəqiqə çox. Bayer imkanları o da bilmir. 90-da gol vurur, yenə buraxır, necəcə olur də. Qarabağ neyinəsin? məndə bu, bu dəqiqə yəni oktyobrun sonuna kimi getsək Bayer Avropa Top 5 li çempionatında 10-luğundadır məndə gücünə hə, görə. Çempion Liqa səviyyəsində komandadır. Bu dəqiqə Union Bəl. Berlinin yerinə qoyur. Union Berlin o qrupda ölüm qrupu Bəl. olsunda yəni, oradadır. Qaraznaqçıvan e, Orxan Əliyev yenidən qol vurdu. Penaltıdan vurdu. E, yəni, o penaltını özü qazandırıb. Aslında vurmalı idi artıq yəni penaltıya çatdırmamalı idi. <laughs> Bədavi Hüseynov biraz ağılla oynasa idi o moment heç penaltı olmayacaqdı. Ərcan Əliyev var, topu götürməyəcək. Vaxt biraz dəyə biləcək. Bəli, bəli, bəli. Sizə hədiyyə idi olub da. Razıyam, ə, amma razıyam. Ə, amma razıdan sonra yenə də yəni qopmadı mübarizədən. İkinci golu da vurdu. Orda Gömərz Ağaçova söz söz topu çətindən açdı. Nə vaxt dəyanacaq, harda dəyanacaq? Artıq Qarabağı məğlub edirlərsə, bu komandanın sərhədi yoxdur Azərbaycan çempionatında. Belə də belə saxlaya bilsə, bu Hı. Biz ıı, təlim məş toplantısı keçmir. Çempionatın başlamasına 10 gün qalmış heyəti yığılan komandanlar arasında. İndi qışda nə, təlim məş toplantısı keçirəcəklər. Fenomendir. Bəlkə heyəti də gücləndirir. Ondan sonra nə olacaq? İki dənə sual var. Ya Azərbaycan çempionatı bərbaddır ki, belə bir komanda gəlib liderlər arasındadır və çempionu məğlub edir. Və yaxud da sadəcə Azərbağron Fenomendir. İngiltərə Prem Liqa suundan da İngiltərə Prem Liqası bərbad olur. Yox, yox, yox. Təlim məş toplantısı keçib də bu komanda Yəni, hə, yox, fenomendir. yox, fenomendir. Məncə məşiş... konkret fenomendir. Mənbət Araz Naftçivan bir yana, əlbəttə indi Araz Naftçivan Azərkiləri sevindirməli. Yəni Naftçivan futbolu Azərkiləri sevindirməlidir. Mən daha çox Azərbaycan futbolu sevəri kimi Azərbaycan üzə çıxması sevindir. Bəli, öz özü deyir ki, neçə ildir 2011-dən işləyir. Yəni 11 və yaşlar arasında oynayır. Heç bir məşinin keçmədi yolu Azərsinə bəl, keçir. Yəni, uşaqlarla işləyib əvəzici komanda ilə işləyib. Hər leveldə oyun olur. Diviziyonda dəyişdi, divizyon bataqlıqdır. Ora girən bir bəl, də çıxmır adətən. <laughs> Amma Azərbaycan orada iş, işləyib, neçə 2 dəfə, 3 dəfə çempion olub diviziyonda. Nəhayət 3-cü və sonuncu çətində çempion olans, liqaya qalxıb, premyer liqaya. 100% mən əminəm ki, Araz Naftçivan onu məşhliyə gətirəndə fikirləşirlər ki, ə, təzə yığılıb komanda. 3-4 tur hə, biraz. Bir mövsüm yox. 3-4 tur, 5 tur maksimum. Ən yaxşısı bir mövsüm yola verək, liqada qalar. Ya dekabradan qədər deyə də birinci dövrə. Baxır. Hə. Yəni Araz-Naçivan indi Qaraqabağla çatdı. 20 halları var. Hər ikisinin 2 iki, 3-cü yerləri bölüşdürülür. Zərafət deyir, bir vaxt ki 5-ci turdan sonra Qaraqabağla bərabər xoldu. Bir vaxt 11-ci turdan sonra, Hı -hı. Yani, 11 Hı -hı. tur Azərbaycan çempionatında artıq çempionatın 1/3-idir az qaladı, yəni 1/3. OK, çempionatla bitirə. Bu yaxınlarda belə bir maraqlı bir ə, aşıq ədəbi var, tanıyırsan çocuğum? <laughs> bir maraqlı bir ifadə sə səsləndirib qadınlar haqqında. Yəni deyir ki, qadınlar yəni bir iş bacarmırlar və yəni, onların işi ancaq evdə yemək bişirməkdir və belə belə formada, yəni belə tərzdə bir e, intervyu verib. E, bir verilişdə hansındakı qadın idi aparıcı. E, nə fikirləşirsən özün? Mən çox təəssüflənirəm, hər halda belə qınıyır, fikirlər səslənir. Bəli, amma e, məncə e, ən yaxşı cavabı verən komanda bizim, e, bizim qızlar xanımlardan, oldu. qızlardan ibarət komandadır, hansı ki Dünən 3-0 Montenegro nuudub və UEFA Millətlər Liqasında 1-ci yerdədirlər. 4 birinci, yəni 4, 4 oyunda 3 qələbə, kiperlənd burada heç nəşi oynadılar amma çox yaxınla qələbəyə və çox yaxınddılar indi ə, Divizyon B-yə qalxmağa. Hmm. Ə, yəni Farer adalarını tutublar səfərdə 2-1. Yəni, Farer adaları mənfi neçə dərəcə bilmirəm amma yenə çətindir də yəni sintetikdə uzun səfər uzun səfər ya da başqa mühür amma gəlsən biz bilirik ki qadınlar arasından yəni şimal ölkələrdə qadın futbol komandası çox güclüdür. Yəni Norveçdə, İsveçdə, Danimarkada hər il yana çempionatlarda, dünya çempion və Avropa çempionatlarında iştirak edirlər. Okei, okay, Farar da onlardan bir az zəifdir amma yenə də öz meydanında nə şey edə bilər. Ya hər də 4 oyunda məğlub olmaması, komandamızdan lider olması. Öz altına görə reytinqdə bizimkilərdən yüksəkdədir. Yəni birinci səbətdən qalxmışdı. Bu qrupun artıq birinci səbətdən çıxan komandasıdır. Amma biz onlara keçdik və hər iki oyunda udarardıq. Öz meydanımızda məsələn biz Faradalanı utsaq, mənəcə biz artıq B diviziyona hazırıq. Bu təbrik edirəm. Aşağıları əlbəttə ki, səfdir. Bizim qızlara da təbrik edirəm. Növbəti onlara uğurlar arzu edirik. Səfdir. Bizim qızlar yox, Monteneqo qızları mətbəxə getmək. Bəli, 100%. Yes, <laughs> hə, əziz dostlar, klassik liqamız verişi burada bitir. Növbəti tur bundan da maraqlı olacaq, çox gümanım. Biz belə belə deyirəm, belə fikirləşirik. Həftədən həftəyə maraq olur. Maraq oyanır yəni hər turdan sonra, çünki möhtəşəm bir nəticələr olur. Və verişimizin baş sponsoru Final çayıdır. Gələn həftə görüşənədək, sağ olun. Sağ olun.